Zibil poligonlarında ona yaxın ərazidə yerləşən sahibkarlıq obyektlərində mənşə tullantılarının yandırılması Sumqayıtda ilk belə hadisə deyil. Bununla bağlı sosial şəbəkələrdə edilən paylaşımlardan da görünür ki, problem yerli sakinləri ciddi narahat edir. Problem aradan necə qaldırılacaq? Əməkdaşlarımız bu suala cavab axtarıb. Bu fotoları Sumqayıt sakinləri çəkib. Onların üzərində qaz əleyhinə maskanın olması sizə qəribə gəlməsin. Çünki bir müddət öncə Sumqayıtda ətrafa yayılan tüstüdən yalnız belə qorunmaq mümkün olurmuş. Sakinlər belə iddia edir. Sumqayıtda yaşanan ekoloji problemlə bağlı sosial şəbəkələrdə də kifayət qədər paylaşımlar edilib. Bir müddət öncə Sumqayıt poligonu ərazisində və yaxınlığında məşət tullantılarının yanması və bunun nəticəsində tüstünün ətrafa yayılması ilə bağlı sosial şəbəkələrdə müxtəlif paylaşımlar edilmişdir. Məsələni araşdırmaq üçün söz gedən əraziyə gəldik. Burada müşahidələrimiz onu deməyə əsas verir ki, poligon ərazisində yaranmış olan bu cür problemlərin qarşısını almaq üçün əraziyə çoxlu sayda texnika cəlb olunub və bu texnika bu əraziyə yığılan məşət tullantılarını torpaqlama işi ilə məşğuldur. Sumqayıt sakinləri də bildirdi ki, ötən həftəyə qədər şəhərdə xoşagəlməz ilk və tüstü dözülməz həddə idi. İndi vəziyyət qənaət bəxşdi. Tüstü əmələ gəlmişdi da, iyi gəlirdi. İndi təmizdir, indi hava yaxşıdır. Gün ortalığı o qədər müşahidə olunmur, əsaslar axşamlar müşahidə olunur. Ona görə aidiyyatı qurumlardan xahiş edirik, yəni bu barədə ölçü götürsünlər. Sumqayıt Şəhər Mənzil Kommunal Təsərrüfatı Birliyinin rəis müavini Səməd Əhmədov bildirdi ki, şəhərə yayılan tüstü poligona yaxın ərazidə yerləşən sahibkarlıq obyektlərində tullantıların yandırılması ilə bağlı olub. Hazırda həmin yerlərin müəyyənləşdirilməsi istiqamətində iş aparılır. O ki, qaldı poligon ərazisində ara sıra baş verən alışma hallarına. Poligonda isə mütəmadi olaraq torpaqlama işləri aparılır. Yük maşınları torpaq daşıyır hal-hazırda, o işlər aparılır. Ola bilsin ki, ara sıra xırda tüstülər ola bilir, onun da dərhal qarşısı alınır. Müəyyən qazların yaranması halları baş verir tullantıların bastırılma sahələrində. O qazların çıxma anında ola bilsin ki, xırda alışmalar baş verə bilər. Hazırda Sumqayıt poligonu ərazisində məişət tullantılarının idarə olunması istiqamətində xarici investorlarla mütəmadi danışıqlar aparılır. Gələcəkdə bu ərazidə müasir tipli zavodların tikintisi nəzərdə tutulur. Əhməd Məmmədov, Elçin Hacıyev, ATV Xəbər.